Göyçay rayon sakini özünü öldürüb. Yenyavaz.com APA-ya istinadən xəbər verir ki, bugün səhər saat 6:00 radələrində rayonun Bığır kənd sakini 1970-ci il təvəllüdlü Zeynalov Agis Racoğlu yaşadığı evin həyətindəki alça ağacından özünü kəndirlə asaraq intihar edib. Ailə üzvləri hadisədən gec xəbər tutduğu üçün onun həyatını xilas edə bilməyiblər. Üç uşaq atası Agil Zeynalovun özünə qəsd etməsinin səbəbi hələ ki məlum deyil. Hazırda rayonun hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerindədir. Faktla bağlı Göyçay rayon prokurorluğu tərəfindən araşdırma aparılır.